Bakıda polis ictimai nəqliyyatda cibgirlik edən şəxsləri saxlayıb. Həyata keçirilən tədbirlərlə bu şəxslərin ayrı-ayrı vaxtlarda paytaxtda fəaliyyət göstərən müxtəlif avtobuslarda 25 nəfərin cibindən pul, mobil telefonlar və digər qiymətli əşyalar oğurladıqları məlum olub. Əməliyyat zamanı əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş şəxslər Sumqayıt şəhər sakini Nəsimi Babayev və paytaxt sakini Mirfədayı Mircəfərli saxlanılıblar. Nəsimi Babayev cibgirlik edəndən sonra əldə etdiyi əşyaları yanında dayanan Mirfədayı Mircəfərliyə ötürülmüş. Sonuncu isə öz növbəsində hadisə yerindən uzaqlaşırmış. Bu iki şəxsin etdiyi cibgirlik cinayətlərinin bir neçəsi müşahidə kameraları vasitəsilə də lentə alınıb. Onlar ifadələrində cibgirlik yolu ilə əldə etdikləri pul kisələrindəki maddi və saitləri götürəndən sonra həmin əşyaların içində olan sənədləri və bankomat kartlarını yandırdıqlarını, mobil telefonları isə paytaxtın müxtəlif nöqtələrində yerləşən mağazalara satdıqlarını qeyd ediblər. Bakı şəhərində M1, 165, 62, 46, 79, 67, 65, 49, 46 sayılı marşrutlarla Civoğulluq elədiyimə görə Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən saxlanılmışam. M1, 165, 62, 46, 79, 67, 65 nömrəli marşrutlarda cib oğurluqları törətdiyimə görə Bakı Şəhər Baş Polis İdarəsi tərəfindən saxlanılmışam. Baş idarə əməkdaşları tərəfindən həyata keçirilən digər bir əməliyyat zamanı avtobuslarda cibgirliklə məşğul olan daha iki nəfər, əvvəllər dəfələrlə məhkum olunan Sumqayıt şəhər sakinləri Bəradər Ağamalıyev və Şahin Rizvanov tutulublar. Əldə edilən kamera görüntüləri və bu şəxslərin ətrafında aparılan əməliyyat tədbirlərindən sonra müəyyən edilib ki, onlar hər gün Sumqayıtdan Bakıya gələrək paytaxt ərazisindəki avtobuslarda cibgirliklər ediblər. Qeyd edək ki, saxlanılan zaman Bəradər Ağamalıyev və Şahin Rizvanovun üzərindən 4 qram yaxın heroin və cibgirlik edən zaman əldə etdikləri bank kartlarından bəziləri aşkar olunaraq götürülüb. Aşkar edilən faktlarla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hürü Əliyeva, İTV Xəbər.